Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətində qatarların hərəkətində problem yaranıb. Həzə Aslanov Dərnəcül xəttində 28 may və nizami stansiyaları arasındakı tunellərdə qatarlar qalıb. Buna səbəb həmin xəttə gərginliyin itməsidir. Son nəticədə Cəfər Cabbarlı və Şah İsmail Xətai stansiyaları arasında da qatarların hərəkəti çətinləşib və bir qatar tuneldə qalıb. Məsələ ilə bağlı Bakı Metrosunun mətbuat katibi Bəxtiyar Məmmədov bildirib ki, problemlə əlaqədar araşdırma aparılır. Nizami inşaatçılar sahəsində metropolitenə gələn xətlərdə elektrik enerjisinin verilməsində qısa müddətli gərginlik düşməsi nəticəsində xətlər üzrə qatarların hərəkətində yubanmalar müşahidə olunur deyə o qeyd edib. Bir müddət sonra metropolitenin bütün xətlərində qatarların hərəkəti hərəkət cədvəlinə uyğun olaraq tam təmin olunub.